Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed. Ali Muhammed. Ve ala ahli beytihi tayyibin tahirin el masumin el mükerremin. Usikum ve nefsi bi tekvallah, size ve özüme ilahi tekvaya riayet elemeyi cizdinde ve aşkarda Allah'tan korkmayı tövsiye edirəm. İmam Səccad Aleyhisselam'ın da şehadet günü keçdi bu yaxın günlərdə. Həm də İmam Hüseyn Aleyhisselam'ın matəmidir, məhərrəmidir. Biz adətən ikinci xütbədə bu müsibətlərə işarə edirdi. Bugün də istəyirəm bir neçə cümlədə Əhl-i Beytin müsibətində işarə edəyəm. Amma İmam Səccad Aleyhisselamın şəhadəti ilə bağlı İmam Səccadın oxuduğu rozəni, İmam Səccadın zikr elədiyi müsibəti bugün yad eləmək istəyirəm. Allah şahiddir ki, İmam Səccad bu məsələyə işarə eləməsəydi, mən cürət tapıb bu cür şəkildə İmam Hüseyin barədə danışa bilməzdim. Amma İmam Səccad belə deyib, belə oxuyub, belə ağlayıb İmam Hüseyin əleyhissalama. Gəlib qəssab dükanlarının qabağında dayanıb, qurbanlıqlara baxıb, rozə oxuyurdu İmam Səccad əleyhissalam atası Hüseynə. Bilirsiniz, qurban kəsməyin əhkamı var şəriətimizdə. Qurban kəsmək müəyyən əhkamlar əsasında olur. İmam Hüseyn həm Aşura günü qurban olub, həm də qurban verib deyə mən qurban mövzusu ilə İmam Hüseynin müsibətini qeyd eləmək istəyirəm. Qurbanlığın müstəhəblərindən biri budur ki, qurbanlığı atasının, anasının, qardaş və bacısının qarşısında kəsməyəsən. Bu qurbanlığın ehkamıdır. Gərək onu onların gözünün qabağında kəsməyəsən. İmam Hüseyn əleyhissalamın qurbanı gözünün qabağında kəsildi. İmam Hüseyn öz yaxınlarının göz qarşısında başı bədənindən ayrıldı. Qurban kəsməyin müstəhəbbi budur ki, qurbanı özün böyütməyəsən. Qurbanı özün böyütməyəsən. Özün böyütdüyü qurbanlıq eləməyəsən. İmam Hüseyn əleyhissalamın öz əli ilə boya başa çatdırdığı oğlu gözü qabağında qurban oldu. Odur ki, deyirlər, İmam Hüseyni Əliyəkbərin müsibəti çox yandırdı. Əliyəkbər İmam Hüseyn əleyhissalamın ömrünün hasili idi. Müstəhəbdir ki, qurbanı iti bıçaqla kəsəsən, bir dəfəyə kəsəsən. İmam Rıza əleyhissalam buyurur ki, cəddimiz Hüseynin başını 12 dəfəyə kəsdi. Bıçaq çox küt idi. 12 dəfəyə kəsdi. Ağanın başını bədənindən ayırdı. Gəlib İmam Hüseynin sinəsi üstü oturanda İmam gözün açdı, şimrə baxdı, dedi, məni tanıyırsan? Dedi, bəli, tanıyıram, sən Peyğəmbərin oğlusan, sən Əlinin balasısan, sən Fatımənin oğlusan, amma başını kəsəcəm. Hüseynin qəmi özü üçün döyürdü, heç şəhidlər üçün də döyürdü. Hüseyn orada dillər təbəssüm elədi. Amma İmam Hüseyn əleyhissalamın axırda bir qəmi vardı ki, o qəmdən istəyirəm danışam bugün. İmam Hüseynin yeganə qəmi əsirlər üçün idi, Zeynəb üçün idi. Nahiyə ziyarətində oxuyuruq ki, sən o kəssən ki, başın şimrin əlində olanda nicaran halda xeymələrə tərəf baxırdın. Hüseynin yeganə qəmi dünyada Əhl-i Beyt üçün idi. Kərbəlaya gedənlər görüblər, Təlli Zeynəbiyyə var. O həmin məkandı ki, xanım Zeynəb oradan diyanıb baxırdı İmam Hüseynin başı kəsiləndə. Deyirlər, imamın başı şimrin əlində olanda gözünün ucu ilə təllin üstündə dayanan Zeynəbə baxırdı. Amma səsi çıxmırdı. Bəlkə də səsi çıxsaydı deyərdi, Zeynəb, get oradan məni bu vəziyyətdə görmə. Mənim taqətim yoxdur, sən baxasan mənim başımın, boynumun damarlarını, boğazımın damarlarını kəssinlər.
Zeynep çox istəyirdi uşaqlar o mənzərəni görməsin. İstəmirdi ki, uşaqlar görsün necə atasının başı gözü görə-görə bədənindən ayrılır. İmam Hüseyin yeganə şəhid idi ki, ölməmişdən can bədənində ola-ola təsəvvür eləyin, can bədənində ola-ola göz görə-görə başını bədənindən ayırırdılar. Xanım Zeynəb istəyirdi uşaqlar bu mənzərəni görməsin, amma sahibsiz at xeymələrə gəlib çatanda, xeymələrə qayıdanda uşaqlar onun ayaq səsinə çıxdılar və deyirlər ki, hamısının gözü qabağında. O uşaqlar ki, indiyəcən bir dəfə də əziyyət görməmişdilər, onların gözü qarşısında Şimr Hüseynin başını bədənindən ayırırdı. Mən xanım Zeynəbin qəmlərindən danışmağa layiq deyirəm. Çox qəmlərindən danışmışıq, amma elə bilməyin xanım Zeynəbin qəmi ancaq Rüqəyyənin xarabədə can verməsi ilə idi. Xanım Zeynəbin elə bir qəminə işar eləmək istəyirəm ki, indiyəcən eşitməmişdiniz bəlkə də. Deyir, Aşura günü gəzir bir-bir uşaqları axtarır, gördü iki dənə uşaq yoxdur. O uşaqların adı tarixə düşməyib. İki qız uşağını tapa bilmədi. Deyir, gəzirdi Həzrəti Zeynəb baxırdı, gördü ki, qucaqlaşıb bir kolun dibində yatıblar. Zeynəb deyir, ürəyim onda yandı ki, mən yaxınlaşanda onları ayıram, gördüm ki, bu uşaqlar dünyasını dəyişiblər, ölüb dünyadan gediblər. Bir-biri ilə qol boyun olduqları halda, bilmirəm o müsibətdən ürəkləri dözməyib ölüblər, bilmirəm hansı əziyyətdən. Və bir nəfər Yezidin qoşunundan danışır ki, ilk hücum eləyən xeymələrə mən idim, 10 nəfərdən ibarət dəstə ilə Hüseynin balalarına hücum elədim. Onlar əvvəl qaçmırdılar, təəccüblə bizə baxırdılar. Amma Zeynəb dedi ki, balalar qaçsın. Qaçsın deyəndə hamısı qaçdı deyir, amma bir oğlan uşağı var idi, dayanıb heyrətlə bizə baxırdı. Deyir, o uşaq baxanda mən gördüm, bizim qoşundan bir nəfər qılıncı çıxartdı, bir zərbə vurmaqla uşağı ikiyə böldü. Zeynəbin və əsir qızların gözünün qabağında. Deyirlər, bədən torpağa dəfn olunanda torpaq qəmi soydar. Bunu doğrudan da təsdiq eləyərsiniz ki, birinin əzizi öləndə ürəyi çox yanır, amma elə ki torpağa qoyuldu, elə bil biraz qəmin üstünə su səpilir. Zeynəbin qəminin üstünə bu su da səpilmədi ki, Zeynəb Kərbəladan gedəndə qardaşının bədəni torpaq üstə qalmışdı. Zeynəb qardaşının dəfn eləyənini də görmədi, dəfn olunmasını da görmədi. Odur ki, İmam Səccad əleyhissalam deyir ki, az qalırdı İmam, xanım Zeynəb buyurur, gördüm İmam Səccadın az qalır ruhu bədənindən çıxsın. Zeynəb qaçdı ona tərəf, ay mənim qardaşımın balası, ay gözümün işığı, nə olub ki, az qala canım bədənindən ayrılsın. Dedi, bibi necə? Ruhum bədənimdən çıxmasın, bir halda görürəm ki, bunlar öz cənazələrini hörmət və ehtiramla bastırdılar, amma mənim atamın cənazəsi qalıb gün qabağında, qalıb tozların altında, torpağın üstündə. Ona nə namaz qıldılar, nə hörmətlə dəfn elədilər, onu atların ayağının altında əzdilər. Torpağa dəfn eləmədilər heç, Zeynəbin ürəyi İmam Hüseynin qətlə yetirilməsindən sonra da soymadı. Çünki Zeynəb yol boyu haçan başını kəcavədən çıxardırdı, qardaşının yaralı kəsik başını nizədə müqabilində görürdü. Allaha and verirəm, xanım Zeynəbin bu günlər çox ağır günləridir. Xanım Zeynəbin əsirli günləridir. Allaha and verirəm xanım Zeynəbin ürəyinin qəmlərinə, xanım Zeynəbin bağlanan qollarının hörmətinə. Allah bizi İmam Hüseyn ağanın həqiqi tərəfdarlarından qərar versin inşallah. Allahumma inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl əzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah, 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 ilah əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Bizi öz şəri ictimai vəzifələrimizlə tanış elə. Ölənəcən, dünyadan köçənəcən bizi dinivün, müsəlmanların, möminlərin xidmətçilərindən qərar ver. Ölənəcən bizə halal bir minnət ruzu mərhəmət elə. Amin.